Salam Yünek, mən Fəzal Zəkəriyə, illər əvvəl Yünek tələbəsi olmuş biri kimi yenidən aranıza qayıtmağın qürurunu yaşayıram. Həm də bu səfər bir müəllim kimi Yünekə təcrübələrimi daşıyıram. Artıq EFS Akademi Yünekdədir. Yeni həftədən etibarən İqtisad Universiteti, Rəqəmsal Könüllülər Təşkilatı və EFS Akademinin əməkdaşlığı çərçivəsində ödənişsiz magistr hazırlığı dərslərimiz başlayır. Dərslərdə iştirak üçün ilk olaraq şəhid və qazi yaxınları başda olmaqla bakalavr balı 550-dən yuxarı olan tələbələr qeydiyyatdan keçə bilərlər. Hədəfimiz bir il ərzində qazandığımız uğurları, Yünek tələbləri, yəni sizlərin sayəsində daha da yüksəklərə daşımaq, təhsildə gözəl izlər buraxmaqdır. Heç şübhəm yoxdur ki, sizlərlə birlikdə dərslərimiz mükəmməl olacaq, Yünek tələbələrinin səsi hələ yüksəkdən çox duyulacaq.